Yəni, çox doğrudan pis təsir göstərir ki, yəni, nəyə görə bu gün doğrudur? Bu gün yuxa artıq neçə, 10 illərdir, deyərim ki, Azərbaycanda normal musiqiyə qulaq asanlar get-gedə azalır. Uzaqlıq bahnının adı belədir. Sözləri Vahid Əzizin, musiqisi isə Eldar Mansurovundur. Alqışlayaq! Doğru nədir, yalan nədir? Bəzilər mənə razılaşmırlar musiqiçilər ki, düzdür belə. Mən düşünürəm ki, mən düz deyirəm. Mahnı yazmaq üçün o qədər də musiqi savadı lazımdır. Musiqini qavrama qabiliyyətin olmalıdır ki, sən o musiqini yaza biləsən. Yəni ki, Allah Taala'dan sənə verdir melodizm. O melodiyanı sən bir paraz götür mahnıya çevirirsən. Məsələn, Ələkbər Tağıyev. Musiqiçi deyirdi, hüquqşünasıdır, amma mahnılar yazırdı, gözəl mahnılar. Yəni, mahnı yazmaq olar, amma ki, baxır o mahnı nə qədər yaşayacaq, uzun ömürlü olacaq, qısa ömürlü olacaq. Hər əki bizim bugünə qədər baxdığımız, gördüyümüz mahnıda əksəriyyəti, yəni ki, uzun ömürlü mahnıların əksəriyyəti, demək, bəddaşı deyərim, hamısı keçmişdə yazılan mahnılardır. Müasir yazılan mahnılar çox qısa ömrü var onların, onlar çox yaşamırlar. Açın YouTube'a bir baxın, görün, elə orada mahnı fason şeylər qoyurlar, orada özü baxıram 100 minlərlə, milyonla baxımı var onların, baxışı var. Onlar, vallahi nə bilim, musiqi, anti-musiqi sayılırdı, amma ki, deməli, o təbəqə, elə bir təbəqə var ki, o musiqiləri bəyənir. Nə bilim, vallahi, mən tapancağı qoysam, bura mən qulaq asmaram o mahnı musiqilərə. Nə olar, musiqi saymıram. Adam var ki, xoş deyil, məsələn, cıqqara-cıqqara şeylərə adam var da oradan ciddi, yoxsa gözəl musiqini sevir. Bizim məsələn vaxtımızda gözəl musiqilər çox idi, gözəl bəstəkar, musiqilər bəstələyən bəstəkarlar çox idi. Niyə görə? Mühit elə idi. Mühit özü yetişdirdi o bəstəkarlar. Fikrət Əmirov, qara-qara fərə bizim konservatoriya dörd divarında bunlar təhsil olublar bəstəkar. Xeyr, o dövrün mühiti vardı. Vaqif Mustafazadə o mühitdə yetişib gəlib çıxıb olub ən böyük caz mühəndislərimizdən biri. Niyə görə Beethovenlər, nə bilim, Mozartlar, Çaykovskilər, nə bilim, Chopinlər niyə görə gəlmir? İndi ancaq cırt-pırt eləyən kimlər ki, cırt-pırt yazırlar, onlara deyirlər, dahi bəstəkar, ay mən nə bilim filan filan, bunlar bəstəkarlıq deyir axı. Qabaq mahnı yazılırdı, 3-4 dəqiqəlik formundur. Bu günləri bir dənə parası 4 taklıq bir melodiya yaradırlar kimsəyə, bu kardası götürür, DJ-lər eləyirlər. Ən böyük problemimiz televiziya və radiolardır. Televiziyalarda, radiolarda əsas onların verdiyi musiqilərə baxın. Yoxdur heç nə. Və hətta 15-20 il bundan qabaq dövrə çox gözəl Azərbaycan musiqiləri var. Bəstəkarların yazdıqları musiqilər var. Gözəldir, kliplər çəkilib o vaxtlar. Hanı o kliplər? Heç kim göstərmir. Hələ vaxtında veriblər, daha indi vermirlər. İndi hər şeyi pula çevirilir, başa çürsün, pulmandı hamısı. Mən məsələn bir də rolik çəkdirirəm özümü, Eldar Mansurov götürüb, böyle mənə deyir ki, pul verginə sənə göstərir. Deyirəm, mən toyçı, toyxan şikayəm, mən nə pul istəyirsin? Və yaxud musiqini radiolarda işidirəm gedəndə maşında. Hərdən soruşuram o radiolar işlədən. Deyirəm, bəstəkarın, şairin, ifaçının adını heç çəkmirsiniz. Hərdən bir ifaçıları çəkir, amma bəstəkarın da şairin adını çəkmir. Niyə görə? Ermənilər də götürür, baxıyor ki, musiqidir də, yesi yoxdur. Bəstəkarı yox, şairi yox, o da götürür, köçürür, özlərdə deyir, mənim musiqimdir. Sonra da başlayır başımıza döyməyə ki, biz bizim musiqini uğrayıbdır. Ki, uğrayacaq da sən deyilə musiqi filan kesindir də. Bəzilərini məhkəmədə çəkişəndən sonra, o məhkəmələri mən udandan sonra, orada deməli artıq onlar başladılar, orada düzəlişlər eləməyə, artıq yazırdılar ki, müzik Eldar Mansurov. Məsələn, ən böyük problem o idi ki, mənim o bayatlar mahnımı vaxtı ikən türkmənlər götürmüşdü öz adları ilə əsəldi. Yəni, mən türkmən bəstəkar günü təqdim eləmişdilər. Ən böyük problem o idi ki, mən türkmən, mənə azərbaycanlaşdırım da.
Mən burada yorulmuşdum deməkdən ki, mən yaxşı, heç pul zadı istəmirəm. Mənim Azərbaycanlı olduğumu mən sübut edeyim bunlar ki, mən Azərbaycanlıyam, mən nətər oluram Türkmən. Televizorlarda baxırsa həyatdan ki, bir-birinə saç yolduya çıxırlar, bir-birini vururlar, itəliyirlər, bir-birini təhqir edirlər. Küçədə danışdığı, məsələn, danışılan tərzdə televizor danışılır, olmaz axı elə. Müstəqillik tərbiyəsizliyi deyir axı, xaos demək deyir axı. Sensora deyir ki, efirdə mədəni danışın, efirdə özünüzü mədəni aparın. İndi deyirlər ki, yox, o sovetdən qalma şeydir, lazım deyirəm. Məsələn, mənim əsas kontingentim bugün Eldar Mansur YouTube-dadır. Çünki mən açığı televizorda görürəm də, məsələn, mənim mahnılarıma nə baxmaq, nə verirlər, nə bir şey. Verəndə də hərdən bir, nə bilim, görürsən ki, ya mənim ad günümdə məsələn verirlər və yaxud elə verirlər ki, heç bir məsələn olmayasın, nə adı var, nə familiyası var, heç nə yoxdur bu jüri ilə. Açığı bugünkü o tanımış o bizim o müğənilərin əksəriyyətini mən götürüb gəlmişəm estradiyyəm. Mən, mənim dostlarım götürüb Cavanşir Gülüyevlə, Bələ Vaqif Gələzadı bir yeri götürüb çıxarmış, həmin o Aygüni, Zülfiyyəni, Abbas Əhmədi, Faiq Ağayevi, Almaz Ələskərova, Arzu Üzəb, bizlər götürüb gəlmişik, var, hamısını çıxarmışıq. Bugün məsələn mənim haqqında veriş edirlər, deyirəm götürüm gənc müğənini, filankəs oxuyur mənim mahnımı. Yəni, yeni cavanlardır, yenə işləyirəm mən. Deyirəm, götürüm, yarım oxusun. Yox, onu olmaz efirə bıraxmaq. Deyirəm, biz kimi ola? Mananam çağır, nə bilim, Aygünü çağır filan. Deyirəm, bunlar olublar da. Təzələri də götürün də. Çünki söz elementarlə, sadəcə olaraq. Oturursun, məsələn, baxırsın, Eldar Mansur, təzə mahnıları yoxdur. Var təzə mahnıları. Efirə çıxarda bilmirəm bu ifaçıları. Qoymurlar. Müxtəlif səbəblərdən qoymurlar. Ona görə deyirəm, bədii şuralar lazımdır ki, orada oturan, başı çıxan hər şeydən, savadı olan başı çıxan, bu adamlar, avtoriteti olan adamlar deyəndən sonra, bəlkə şəmosa bu telekanallar, rəhbərləri tanımadığıları adamlar, sən göhərdə gözə tanımış olanları tanımlar. Tanımadığıları adamların üstündə xərç etməz, bunu olmaz. Ancaq dostlaşması, kimisə tanışılır, onları efirə bıraxmaq olmaz. Uzun illərdir mən instrumental musiqi yazıram. Nəyə görə instrumental musiqi yazıram? İnstrumental musiqi də mənə heç kim mani olmur. Nə ifaçı, nə şair, nə də ki, müğənni mənə mani ola bilmirlər. Mən özüm, yəni sözsüz musiqidir bu, özüm nə istəyirəm onu yazıram, necə istəyirəm elə də yazıram. Amma mahnı olanda şairə deyirəm, söz deyiş, mənə başlayıb bəhsə girmək ki, yoxsa melodiyə deyiş orada. Bərabər bir şeylər var. İfaçı məsələn görsə hərdən, məsələn, melodiyanın başlayıb deyişməyə öz sesinə uyğun, öz xarakterinə uyğun, mən belə istəyirəm, mən belə, bax bu cürə ilə. Ona görə mən daha çox instrumental musiqiyə verirəm, deyərəm ki, belə üstünlüyü. Gəlirlər yanıma, deyirsən, mən disk bıraxacaqam, diskimdə bir dənə mahnı yer saxlamışam, sizin də mahnımızı oxuyum. Mənim adım lazımdır ona, mənim mahnım lazımdır yürür adama. Ki, mən oxumuşam, filan kesində mahnısını oxumuşam. Mən elə mahnı oxumaq lazım deyir. Başıma çox gəlib, yazmışam müğənni ilə, çox qəşəng də oxuyub, gözəl də alınıb mahnı. Mənim özümdən, bir də o müğənninin özündən başqa evdə kompüterdə qoyub qulaq asmaq, başqa adam qulaq asmır. Nəyə görə? Çünki yazıram, lirik mahnılardır əsasən yazıram. Yazıram, verim o müğənniyə. Görürəm, mən görəndə bir günlər deyir ki, valla utanıram sizdən, deyirəm, niyə? Deyir, gedirəm, aparam televizora bu mahnıları, deyirlər, yox, bəli, Şam mahnı götür, gəl. O qədər müğənnilər var, yazmışam mahnılar, yatıb qalıb o mahnılar, oxumurlar. Müğənninin nəyi olmalıdır? Efiri olmalıdır, səhnəsi olmalıdır. Bizdə səhnə yoxdur. Bizim səhnə, müğənnilərin səhnəsi toyxanadır. Harada oxusun, harada göstərsin özünü? Pul toydadır. Səhnədən, konsertdən pul gəlmir. Bizim xanındalarımız, məsələn, toyları geyib gələrlər. Bütün böyük xanında, hamısı toya geyiblər. Həc baba Hüseynov, deyə bilərsən, biz xanındadır. Və yaxud da hanım qasım, hamısı toy əhli olublar. Əvvələ hamı gəlir, bir balcaz tarixin bilsin. Bu millət kimdir? Bu millətin necə ağıllı adamları olub? Bu millətin necə, deyərdim ki, sən, başını ucaldan şəxsiyyətlər olub. Bunları öyrənsinlər həyatlarını.
Oturub məsələn, vaxtlarını boş-boş oyunlara sərf eləməsinlər. Şəklini çəkdi, qoydu Instagrama filan beş mükan. Mən baxıram ki, ömrümü çox yaşamışam mən. Nə vaxt gəldi bu yaş, mən bilmədim. Ona görə vaxtın qədrini bilmək lazımdır. Bir paraca öyrənmək lazımdır bizə. Heç vaxt bildiyi şey, neysə bildi, deməz ki, mən bildirəm, mən artıq profesoram. İnsanlar, gənclər öyrənməlidir. Mən bugünə qədər öyrənirəm. Mən çox şey sizlərdən öyrənirəm. Sizin xəbərimiz yoxdur. Mən gənclərdən öyrənirəm bugünkü şeyləri, bugün çox şeyi. Savadlı olmaq lazımdır. Mən belə başa düşürəm. Ondan da başqa tərbiyəli. Belə-belə işlər.